hamiləlik dövründə biz cinsi yoluna keçən infeksiyaları da yoxlamalıyıq. Çünki bəzi cinsi yoluna keçən infeksiyalar da hamiləlikdə problemlər yarada bilərlər. Məsələn, xlamidiya infeksiyası ola bilər, trixomonas ola bilər. Məsələn, trixomonas infeksiyası çox vaxt edolyanın mayının erkən axmasına səbəb olur. Xlamidiya infeksiyası bilirsiniz ki, uşaqlıq boynunda persistə edir və doğuş sırasında uşaqda pnevmoniyaya qədər gətirib çıxara bilər. Yəni, bu infeksiyalar yenə də həkim tərəfindən yoxlanılmalıdır. Bunun da müalicəsi adətən 3 ayından, yəni hamilənin 3 ayından sonra aparılır. Eyni zamanda deməli biz detallı ultrasəs müayinələrini eyni zamanda biz mütləq 22-24 həftəsində də aparmalıyıq. Çünki bu zaman artıq orqanizm formalaşmış olur və bu zaman biz bir çox patologiyaları görə bilərik. Və bu detallı ultrasəs müayinəsi aparılanda biz mütləq onurğa sütununa baxmalıyıq, beyninə uşağın çox ciddi detallı müayinə etməli ultrasəs müayinəsində. Eyni zamanda dölün üz cizgilərini daha aydın görmək olur. Bu deməli həftədə dölün böyrəklərini, dölün deməli mədəsinin yenə də kontrol edirik, qaraciyərini, deməli CD kisəsini və çox önəmlidir ki, bu həftədə biz dölün ürəyini detallı ultrasəs müayinəsi aparır və buna fetal exokardiografiya deyilir. Fetal exokardiografiya təbii ki, öncə ginekoloq tərəfindən, amma bu sahədə, yəni ultrasəs müayinəsi sahəsi müayinəsini tam əldə, yəni hakim olan, yəni bir ginekoloq tərəfindən aparılır. Və əgər burada biz nəyə fikir verir? Təbii ki, ürəyin kameralarına, onların çəpərlərinə, onların klapanlarına, damar çıxışlarına biz diqqət yetiririk. Əgər burada hər hansı bir şübhəmiz olursa və yaxud da deyək ki, həmin bu hamilənin nəslində genetik olaraq hansısa bir ürək patologiyaları varsa, yaxşı olar ki, ginekoloqdan sonra həmin bu fetal exokardiografiya bu sahədə mütəxəssis olan, bu sahədə ixtisaslaşmış, yəni dar ixtisaslaşmış uşaq kardioloqları tərəfindən aparılsın və həmin bu kardioloqlar tərəfindən detallı fetal exokardiografiya aparılır və ən kiçik belə qüsurlar aşkar edilə bilər.